bugün hüquq mühafizə orqanları tərəfindən Cəlilabad rayon icra hakimiyyətində əməliyyat keçirilib. Məlumata görə əməliyyat zamanı Cəlilabad rayon icra hakimiyyətinin başçısı Namiq Zeynalov, birinci müavini Mənsur Məmmədov, ərazi özünü idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsi müdürü Yaşar Vəliyev saxlanılıb. Məlumata görə icra başçısı Namiq Zeynalov rüşvət alarkən yaxalanılıb.